Tovuzda yanacaq doldurma məntəqəsinə məxsus pulu mənimsəyən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə 18 yanvar 2020-ci il tarixində Tovuz rayon Qovlar şəhər sakini Royal Əhmədov Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə müraciət edərək işlədiyi Qovlar şəhər ərazisindəki yanacaq doldurma məntəqəsində naməlum şəxsin ona küt alətlə vuraraq məntəqəyə məxsus pulu götürməsi barədə məlumat verib. Tovuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, Əhmədov əvvəlcədən dostları ilə planlaşdıraraq ona qarşı quldurluq hadisəsinin törədilməsini təşkil edib. Bu işdə ona Tovuz rayon Qovlar şəhər sakinləri Hüseyn Cəfərov və Vüsal Quliyev köməkliyi edib. Hər üç şəxs saxlanılaraq rayon polis şöbəsinə gətirilib, ilkin dindirilmə zamanı saxlanılan şəxslər törətdikləri cinayət hadisəsini etiraf ediblər. Faktla bağlı araşdırma aparılır. Tovuz rayon polis şöbəsinin istintaq bölməsinin baş müstəntiqi polis mayoru Elxan Hümbətov. Elxan, baş vermiş hadisə ilə bağlı 18 yanvar 2020-ci il tarixdə Tovuz rayon Qovlar şəhər sakini Röyal Əhmədov ərzi ilə Tovuz rayon polis şöbəsinə müraciət edərək ona qarşı quldurluq olduğunu, onun işlədiyi yanacaq doldurma məntəqəsində ona basqın edilərək cibində olan 1200 manat məbləğində nağd pulunun aparıldığını bildirmişdir. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən edilmişdir ki, əslində Röyal Əhmədova qarşı quldurluq hərəkətləri olmamışdır. Onun özü tanışları Qovlar şəhər sakini Hüseyn Cəfərov və Vüsal Quliyev ilə birlikdə həmin hadisənin ssenarisini quraraq onlar həmin pulu yanacaq doldurma məntəqəsində olan pulu götürmək istəmişlər. Bu məqsədlə də Hüseyn Cəfərov Röyal Əhmədovun işlədiyi yanacaq doldurma məntəqəsinə gələrək əlindəki armaturla güvə onu vuraraq onun cibində olan 1200 manat məbləğində nəqd pulu götürüb getmişdir. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində həmin Hüseyn Cəfərovun, Röyal Əhmədovun cibindən götürdüyü pul müəyyən edilərək götürülmüşdür və fakt öz təsdiqini tapmamışdır. Röyal Əhmədova qarşı quldurluq olması faktı öz təsdiqini tapmamışdır. Röyal Əhmədovun bilə-bilə yalan xəbərçilik etmək, yalan məlumat verməsi müəyyən edilmişdir. Faktla bağlı araşdırma davam etdirilir. Əhmədov Röyal Elçinoğlu. Röyal, necə oldu? Nə iş gördünüz? Niyə saxlanıldınız? Xuliqanlıq maddəsindən. Onun maddəsini biz özümüz müəyyənləşdirə biləcəyik. Nə elədi? Nətər elədi? Mən işlədim yerdən, belə deyək də, gizli vasitə ilə, oğruq vasitə ilə pul götürmüşəm. Bayaq elə demədim axı. Bildim, yəni, elə danışım da, nətər elədi? Yox, elə yox. Bayaq danışdırdım, neyin olduğunu danışdırdım. Planlaşdırdım, neyin elədim, harada işləyirdim. Mən Qara Petrolda operator vəzifəsində işləyirəm. Sadəcə olaraq dostum ağır xəstə olduğuna görə, dializ xəstəsi olduğuna görə ona kömək etmək məqsədindən dostum Hüseyin vasitəsilə də, yəni məsləhətləşərək oradan pul götürmüşəm, 1250 manat. Hadisəni mən özüm planlaşdırmışam. Özümü vurduraraq. Başda da nətər vurdu, harada vurdu, nətərlərdir? Mən Hüseyinə dedim ki, belə-belə də axşam pul üstümdə olacaq. Ayxona gedəcəm, orada mən arxadan vurarsam. Pul götürərsən, gedərsən. Pulla qəpinə kimi dostumuza çatmalıdır. Elə dedim, plan artımız kimi doldu da. Nətər gəldi, nətər vurdu. Bayaq deyirdin, özümü orada... Bildim, getdim, əyxoluna getdim, əyxoluna çıxdım. Arxadan Hüseyin məni vurdu. Mən özümü elə uşum bitirmiş kimi yıxıldım. Heç nə Hüseyin də pulu götürdü. Həmin moment Zafrakaya bir müştərə gəldi. Müştərilə kömək istədim və 102 əməkdaşlarına zəng saldım. Amma mən yalan danışdığım üstə açıldı, səmimi etiraf elədim. Günahım. Cəfərov Hüseyin Yaşanoğlu. Hüseyin Nətərov, danışırıq. Haqqı isə belə oldu ki, biz dostum Ənvər var, dializ xəstəsidir. Royal dedi ki, elə bilə ona pula ehtiyac var dializinə görə. Şu mən simendə olacam, gəlib oradan məndən pulu götürərsin. Yəni, mən israr etdim ki, yəni, bunun başqa variantı da var da, bu çıxış yolda ödək. Dedi ki, yəni, qalı hər şey mənlikdir, sizlik bir şey yoxdur. Sadəcə olaraq sən götürüb gedirsən. Elə mən də evdən çıxarkən Vüsalla qabaqlaşdım. Elə Vüsalla getdim maşına, dedim, belə bir haqqı hesab var. İlk dəfə gedəndə yenə təkrarladım ki, yəni, qoy bu qalsın, başqa cür variant eləyik. Məsələn, Röyal Əxi yoluna sarı gəldi, Vüsal məni düşürdü, Zapravkadan bir 100-200 metr aralıda. Yaxınlaşdım, Röyal Əxi yolundan çıxan vaxtı bunu vuran kimi elədim. Röyal yıxıldı. Röyal demişdi də pulu hat cibinə qoydu onun, almaturla. Röyalı elə çördüm ağzı üstə, sol cibindən pulu götürdüm, saymadım. Keçdim, oturdum, Vüsalın yanına getdim. Vüsala verdim pulu, getdik Qovlar marketin qabağına. Qaytdım oradan, Vüsaldan götürdüm.
girdik, bir ehtiyacımız olan dostumuzun xəstəliyinə qədər ehtiyacı vardı, o pulu cazı götürdük, 300 manat pul ehtiyacı vardı. Qalanı da karta vurduq ki, qaytarıb özünə verərik. Heç sonra da haqqı hesab bildik, yəni qaytara bilmədik. Gəldik şöbəyə elə, elə nə tər var, pulu təhvil verdik ki, bu boyda pul götürmüşük, xaçlanılıb. Qalan məbləğ də buradadır. Quliyev Vüsal Yusufoğlu. Vüsal, qalan şöbəyə nə tər oldu? Hüseyinlə rastlaşdıq, görüşdük, çay içmə məqsədindən birini. Sonra getdik, elə bir bazardaydıq. Bazardan getdik Qara Petrola. Orada Hüseyin düşürdüm, Hüseyin getdi, əlində armaturdu. Üstünə 15 dəqiqədən sonra qayıtdı, armatur yox idi. Qayıtdı, yada oturdu, getdik. Şeyə, qollar market var ora. Getdi orada, karta pul vuruldu. Bir də həmən xəstə uşaq üçün pul götürülmüşdü. Karta pul vuruldu, sonra gəldik, çıxdıq, sonra zapravkaya qaydanına yerə gəldi, o zapravkadan da bura gəldi. Hə, 2 dənə su aldıq.